22 fevral tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi Bakı şəhərinin Xətai, Səbai, Nizami, Nərman-Nərmanov rayonları, Gəncə və Sumqayıt şəhərləri ərazisində fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. Avtomatik stansiyalardan əldə etdiyimiz məlumatların təhlilinə əsasən dispersiv hissəciklərinin orta sutkalı konsentrasiyaları norma daxilində olmuşdur. Lakin günün bəzi saatlarında dispersiv hissəciklərinin maksimum konsentrasiyaları Səbail rayonunda normadan 1,7 dəfə, Xətai rayonunda 1,6 dəfə, Nizami rayonunda isə 3 dəfə çox qeydə alınıb. Çirkləndirici qaz qarışıqlarından dəm qazının orta sutkalı konsentrasiyaları Xətai rayonunda normadan 1,7 dəfə, Gəncə şəhərində isə azot 4 oksid 1,1 dəfə yüksək olub. Təyin olunan digər hava keyfiyyəti göstəriciləri norma daxilində müəyyən edilib. 23 fevral tarixində səhər saatları üçün avtomatik stansiyalardan əldə etdiyimiz məlumatlara əsasən Xətai rayonunda qaz qarışıqlarından dəm qazı normadan 1,6 dəfə çoxdur. Təyin olunan digər hava keyfiyyəti göstəriciləri norma daxilindədir. Meteoroloji şəraitdən asılı olaraq gün ərzində havada zəif çirklənmə səviyyəsi olacağı ehtimal olunur.